Qarabağda infrastruktur layihələr sürətlə icra edilir, yeni yaşayış məhəllələri salınır, fərdi evlər və binalar tikilir. Eyni zamanda müasir standartlara uyğun yollar çəkilir. Bölgənin turizm potensialı da dəyərləndirilir. İşğaldan azad edilmiş ərazilərdə yenidən qurma işləri çərçivəsində turizm istiqaməti də diqqətdə saxlanılır. Xocavəndin Tux kəndi ölkəmizin ən qədim, ən gözəl kəndlərindən biridir. Bu kəndin böyük turizm potensialı var. Dövlət Turizm Agentliyinin Qoruqları İdarə Etmə Mərkəzinin İdarə Heyətinin sədri Murad Ağabəyli bildirib ki, Tux turizm konsepsiyası hazırlanarkən 3 istiqamət əsas götürülüb. Tuğun tarixi memarlıq üslubunu saxlamaqla burada mədəni turizmin inkişaf etdirilməsi, bunlardan ikincisi Tuğun zəngin təbiət təbiətindən istifadə etməklə burada ekoturizm istiqamətində turizmin inkişaf etdirilməsi. Üçüncü istiqamət kimi, bildiyimiz kimi, Tuğun böyük agroturizm potensialı var. Biz Tuğun agroturizm potensialına istifadə edərək burada bu istiqamətdə turizmin inkişaf etdirilməsini düşünürük. Dövlət başçısının iştirakı ilə Xocavənd rayonunun Tux kəndində yeni yaşayış məhəlləsinin salınması üçün təməl daşı atıldı. Bu yaşayış məhəlləsində tikinti işləri 2 mərhələdə həyata keçiriləcək. Birinci mərhələdə Tux kəndində 95 fərdi yaşayış evi, ikinci mərhələdə isə 240 fərdi yaşayış evinin tikintisi nəzərdə tutulur. Xocavəndin Hadrut qəsəbəsində də quruculuq işləri davam edir. Prezidentin xüsusi nümayəndəliyinin baş məsləhətçisi Əli Zeynalovun sözlərinə görə, Hadrutda 360 şagird yerlik tam orta məktəbin 2025-ci ilə qədər bərpa olunaraq istifadəyə verilməsi nəzərdə tutulub. İlk yaşayış məhəlləsində görüləcək işlər də artıq müəyyən edilib. Hadrut qəsəbəsində cənab prezident tərəfindən ilk yaşayış məhəlləsinin də təməli qoyulmuşdur. Birinci mərhələdə tikiləcək evlərin sayı 28 ədəd olacaqdır. Və tikiləcək evlərin 1, 2, 3, 4, 5 otaqlı mənzillərdən ibarət olmaqla 70-120 kvadrat arası sahələri dəyişəcəkdir. Əli Zeynalov əlavə edib ki, qəsəbədə tikiləcək və bərpa olunacaq obyektlər, eləcə də ətraf ərazilərin abadlaşdırılması işlərinin də 2025-ci ilədək başa çatması nəzərdə tutulub. Bölgədə yol infrastrukturu da sürətlə qurulur. Ümumi uzunluğu 37,7 kilometr olan Şükürbəyli-Cəbrayıl-Hadrut avtomobil yolunun 8,2 kilometrlik hissəsinin açılışı həyata keçirilib. Yol birinci texniki dərəcəyə uyğun tikilib. Bu səfər çərçivəsində bizim bir dənə də açılışını elədiyimiz Füzuli-Hadrut yolu olduğu üçün onun da ümumi uzunluğu 12,3 kilometrdir. O yolda da bütün işler yekunlaşıb, həmin yolda birinci texniki dərəcəyə uyğun tikilib və yolun üzərində 18 paqon metr uzunluğunda körpü inşa edilib. Görünən odur ki, Qarabağda badlıq quruculuq işləri sürətlə aparılır. İşlər yekunlaşdıqdan sonra sakinlər doğma yurdlarına qayıdacaqlar. Şamxal Cəliloğlu, Sevinç Vaqif qızı, Xəzər Xəbər.